Yan görməyim, uşaqlar məni çağırıblar bura. Və burada hardasa mədəniyyət sarayı olmalıdır. Buranı mən tanıyıram. Bura məşhur yerdir. Bura Mərdəkanın ən gözəl mədəniyyət sarayıdır. Bütün bu Xəzər rayonunda. Biz dərsdən sonra görüşdük, coşub qaşır arzular. Dostlar ilə dərsdən sonra görüşməyən darıxar. Biz dərsdən sonra yığışıb oxuyuruq, yazırıq. Dərsdə keçdiklərimizi biz təkrarlayırıq. Biz dərsdən sonra yığışıb oxuyuruq, yazırıq. Dərsdə keçdiklərimizi biz təkrarlayırıq. Arif müəllim, gəlin, gəlin. Salam, siz burada mənə dəvət eləmisiniz? Məktubu biz sizə yazmışıq. Nə gözəl məkandır. Xədicə, sən də buradasan? Bəli. Çox gözəl. Bura çox böyük saraydır. Xədicə, mən burada gözəl rəsimlər görəm. Burada sərgi olacaq. Yox, biz istəyirik ki, siz bizim teatrımızı tanıyasınız. Çox gözəl. Teatrda da rəssamlar da var, aktyorlar da var, musiqi də var, düzdür? Bəli. Çox sağ ol, mənə dəvət eləmişsin. Mən burada heç olmamışam. İndi gedək, baxaq. Arif müəllim, Əli Ağa müəllim bizim sarayımızın direktorudur. Mən tanıyırım onu, çox sağ olun. Arif müəllim, hoş gəlmişsiniz bizim saraya. Çox sağ olun, çox sağ olun, çox şad oldum. Neçə vaxtı biz buraya olmamışam mən şəxsən. Ancaq bu uşaqlar mənim, indi bilirsiniz də, hamısı elektron vasitələrlə məktublaşırlar. Onlar da mənə e-mail ilə göndərdilər. Dəvət edirlər. Gəlin bura, bir tamaşa olun. Hoş gəlmişsiniz, mən də çox gəlmişsiniz bizim gözlə. Baxarıq indi bu uşaqların tamaşasını. Bu gözəl balalara bizim sarayda teatr studiyası fəaliyyət göstərir. Ona da Kamran İsrafilov, gənc mütəxəssisi, çox mükəmməl bir rəhbərlik edir və az bir vaxtda uşaqlarla artıq bir neçə tamaşa hazırlayıb. Biz sizi seyr edirik həmişə televiziya ekranlarından. Həmən uşaqlarla dərsdən sonra verilişində aparılan rəssamlarla, ancaq bilirsiniz də teatrda aktyorlar, rejissorlar var, ancaq rəssamlar da işləyir. Çünki teatrın rəssamsız, ona görə mənim üçün maraqlıdır ki, burada gənc rəssamlar da özü teatrda dekor eləyirlər. Çox müvəffəqiyyətlə iştirak eləyirlər və indi yəqin ki, şahidi olacaqsınız. Baxacaq. Hoş gəlmişsiniz. Gedim. Buyurun. Salonda səslənən çağırış musiqisi sükutu pozur. Səhnə işıqlanır. Pərdələr açılır. Bir göz qırpımında gözlərin önündə canlanan hadisələrin həqiqət olduğuna inanmaq istəyirsən. Bax, əsl teatrın, aktyor oyununun sirri bundadır. Səni düşündürə bilmək bacarığında. Buyurun dostlar, etüdlarımızı hazırlayırıq. Siz nə hazırlayırsınız? Buyurun, göstərin zəhmət olmasa. Hazırsınız? Biraz məşq edin. Fəxri, buyurun. Firuzə, keçin ora zəhmət olmasa. Buyurun. İlk etüdə Bilqeyis, gəl zəhmət olmasa baxaq. Buyur, Fəxri. İzləyirik. Səhv eləmirəmsə, turp nağılıdır, hə? Buyurun, buyurun. Məryəm, icazə ver. Beləliklə, sən babasan. Baba gəldi, turp əkdi, əla. Babanın o qocalığını göstər də bizə ki, qocadır, beli ağrıyır. Buyur, buyur. Növbəti qəhrəman kim gəlir? Baba turp əkir. Əla. Yəqin ki, sən izləmirsən əkin vaxtı. Sonra kim gəlir? Buyur, buyur, buyur. Artıq turp böyüyür. Baba göstər də heyrəti. Vay, nə böyük turpdur. Dartırsan, çıxara bilmirsən. Əla,
çıxara bilmirsən, kimi çağırırsan? Buyur, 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 buyur. Nəvə gəldi, dartırlar. Bir, iki, aha, həm də üzlə, mimika ilə göstərirsiniz, mimika ilə o əziyyəti. Çıxara bilmədiniz, dəvət edirsiniz, pişiyi dəvət edirsiniz, aha, aha. Dartırsınız, buyurun, bir, iki, üç, yenə də alınmır, alınmır. Kimi çağırırsınız? Toplanı çağırırsınız, hə? Aha, toplanı çağırırsınız, toplan artıq öz obrazında daxil olur. Bax belə, çıxardırsınız turpu. Sevinirsiniz, necə sevindirə bilərsiniz, necə sevinə bilərsiniz? Göstərin, görüm. Bu şəkildə, təbii ki, bu şəkildə sevinirik ki, biz turpu çıxarmışıq. Əla. Və sonda aktorlar nə etməlidir? Tamaşaçıların qarşısında bura, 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 bura gəlirik. Bir yerdə, bir yerdə, bir yerdə, bir, iki, bax belə. Aha, növbəti, hazırsınız mı? Buyurun, Sübhanə. Növbəti üçün də tamaşa eləyirik. Buyurun, tamaşamızın sonunda nə edirik uşaqlar? Baş əyirik, əlbəttə ki, tamaşaçıların qarşısında baş əyirik və alqışları eşidirik. Ooo, Arif müəllim, xoş gəlmisiniz. Xoş gəlmisiniz bizim saraya. Qətiyyən, Arif müəllim, xoş gəlmisiniz, səfalar gətirmisiniz. Bizə çox xoş. Aha, gəlin uşaqlar, görün bizə kim qonaq gəlib. Arif müəllim bugün Mələkə Mədəniyyət Sarayının qonağıdır. Mən bilirəm ki, böyük teatrlarda müəyyən teatrın öz prosesi var. Yəqin bu uşaqların teatrında da məşq prosesi var, geyimlərin hazırlanması var. Ondan sonra ümumiyyətlə tamaşanın birinci məşqi var ki, axır ki, insanlar gəlib bulandır, tamaşaçılar var. Bir ildir ki, fəaliyyət göstəririk. Yaşımız azdır, amma gördüyümüz işlər elə bilirəm ki, azdır. Mən gördüm tamaşalarda, çox maraqlı. Artıq 5-6 tamaşamız demək olar ki, tamaşaçılara təqdim olundu. Bəli, bütün teatrda olduğu kimi, baxmayaraq ki, biz uşaq teatr studiyasıyıq, uşaqlara səhnə danışığı, nitq mədəniyyəti, səhnə hərəkəti, bunların hamısını uşaqlara öyrədib və təbii ki, sonucda maraqlı bir nağıl, musiqili nağıl dostlarımıza, tamaşaçılarımıza təqdim edirik. Arif müəllim, sonuncu tamaşamız Ələddinin Sehirli Çırağı tamaşasında. Biz elə bilirəm ki, elə Xəzər rayonunda bir yenilik etdik. Təbii ki, şəhər üzrə deyə bilmərəm, amma Xəzər rayonunda biz uçan xalçanı tamaşaçılara təqdim elədik. Yəni, bizim sehirli xalçamız Ələddin və Şahzadə Budurla göylərə qalxmış oldu. Hər teatrın öz dekorasiyaları var, uşaqlar, geyimləri var. O demək deyil ki, bunlar gələcək aktor olacaq, rəssam olacaq, bunlar vətəndaş olacaqlar. Təbii ki. 21-ci əsrin gözəl vətəndaşlar, o musiqidən də başı çıxmalıdır, rəssamlıqdan da, idmandan da, özünün sonra öz sənətini seçə bilər. Əgər buradan 5 nəfər istedadlı rəssam çıxırsa, 5 nəfər istedə aktor olursa, bu Azərbaycan xalqının kapitalıdır. Bizim rəssamımız, elə gənc rəssamımız, həm də müəllimlik edir bizim Mələkə Mədəniyyət Sarayında Novfəl Abbas Quliyevdir. Bu, İçəri şəhərdən uşaqlar? Bəli. Bəli, olmasınız İçəri şəhərdə? Bəli. Çox gözəl bu. Təbii ki... Bu qapı qala qapısı, ne bilirsiniz də? Bəli. Mən də uşaqları başa salmaq istəyirəm ki, məsələn, bu bir parçanın üstündə çəkir. Görürsünüz onu. Bunu eləyəndə uzaqdan yaxşı görürsünüz. Burada yaxından çox onu görmək olmuyor. Teatrında öz xüsusiyyəti var. Ondan başqa sizin yəqin qrim otağınız var. Bəli, qrim otağımız, qeyim seximiz var. Qeyim seximiz var, çünki hər bir teatrın öz qeyimləri var. Teatr uşaqları sosial gerçəkliyə, həyata adaptasiya edir. Hələ qədim zamanlarda daş dövründə teatr rəqs formasında mövcud idi. İlk dəfə qədim Yunanistanda meydana gələn teatr incəsənətin maraqlı janrlarından oldu. Teatr Yunan sözüdür, mənası tamaşa yeri deməkdir. Jestlərin, emosiyaların, fikir və düşüncələrin aktyorlar tərəfindən tamaşaçıya ötürülməsində mühüm rol oynayan incəsənət növüdür. Kərəm mənim, bütün əsərləri səhnəyə çıxdırmaq olar. Salam uşaqlar. Salam. Elə məşqə gələ-gələ Əmir çox maraqlı sual verdi. Keç Əmir. Əlbəttə ki, bütün əsərləri səhnələşdirmək mümkündür. Amma bunun üçün əvvəlcə rejissor nə etməlidir? Ssenari ilə tanış olmalıdır. Düz uşaqlar? Bəli. Yəni biz ssenari ilə tanış oluruq, sonra rolları bölürük. Sonra təbii ki, biz stol ətrafı məşqlər deyirik buna. Yadınızdadır? Sadəcə oxuyuruq. Bəzən ən uzun, ən iri həcimli monologu bir jestlə, yəni bir hərəkətlə göstərə bilirik. Qədim teatr çox primitiv və şərti idi. Aktyorlar özlərini əziyyətə salmadan lazım olan kədərli və məzəli maskalar geyib səhniyə çıxırdılar.
Çünki hissləri, emosiyaları təkcə sözlə ifadə etmək asan deyil. Bir jest, mimika tamaşaçıya daha aydın məlumat verir. Nəinki uzun monoloqlar. Müasir həyatda da bir jest və işarə dilindən hər an istifadə edirik. Hətta 20-ci əsrin 90-cı illərində Yaponiyada emoji dili icad olundu. Onun simvolları internet şəbəkələrində, telefon mesajlarında istifadə edilir. Tanıdınız? Bu məzəli simvol maskaları smiley adlandırırlar. Misal üçün, bir qəhrəman digər qəhrəmana xəbərdarlıq edir ki, bəs biz burdan qaçmalıyıq və şahzadəni dərhal xilas etməliyik. Biz onu müəyyən bir məsələn jestlə göstərə bilərik. Məsələn, gəl deyirik, uzun monoloqlar, uzun dialoqlar bəzən görürsən ki, ixtisar olunur, yəni qısaldılır. Bilirsiniz ki, teatr nə vaxt yaranıb uşaqlar? Daş dövründə, düzdürmü? Bütün sənətlər kimi, yəni musiqi, rəsim, teatr da gəlib daş dövründən təsadüf eləyir. Azərbaycan milli teatr sənətinin kökləri xalqımızın milli adət-ənənələri ilə bağlıdır. İlk tamaşaların süjet xətti şənliklər, toy mərasimləri, xalqımızın məişəti, fəaliyyəti ilə bağlıdır. Bu, Azərbaycan Xalq Teatrı idi. İlk tamaşa Mirzə Fətəli Axundovun Lənkəran xanın vəziri əsəri idi. Bax, o vaxtdan Azərbaycan teatrı çətin illər yaşasa da öz təsdiqini tapdı. Çox keçmədi, müstəqil teatr, Azərbaycan Dövlət Dram Teatrı fəaliyyətə başladı. Mirzə Fətəli Axundovun Hacı Qara komediyasının yeni quruluşdakı tamaşası teatrın açılış günü tamaşaçılara təqdim olundu. İllər ötdü, teatrın inkişaf dövrü başlandı. Klassik teatr, yəni Azərbaycanda 1873-cü ildən yaranmışdı və biz də uşaq teatr studiyası olaraq bütün bu mərhələləri bilməliyik. Bilməliyik ki, bizim hansı yazıçılarımız var, bizim hansı nağıllarımız var və bizim də teatrımızda demək olar ki, 5-6 tamaşa biz artıq hazırlamışdıq. Hansı tamaşalar hazırlamışdıq? Ələddin. Ələddinin Seyirli Çırağı, Pişiyin Evi. Tamamilə doğrudur. Onu da bilirsiniz ki, aktyor ilk növbədə gözəl danışığa malik olmalıdır. Yəni, səhnə danışığı olmalıdır aktyorda. Elə danışmalıyıq ki, bizi harada eşitməlidirlər? Ən arxa sırada. Bunun üçün aktyor nitq mədəniyyəti və səhnə danışığı mükəmməl olmalıdır. Nitq məşqələri var, bilirsiniz bunu? Gəlin yada salaq, hansılardır? Mi, ma, mo, mu, me. Bir də mi, ma, mo, mu, me. Yəni, bu məşqələri biz nə üçün edirik? Gözəl danışmaq üçün. Tamamilə doğrudur. Sonra nəfəs məşqələri var, hansılardır? Burundan alırıq, ağızdan ötürürük S hərfinə. Yəni, yoxluyuruq ki, kimin nəfəsi nə qədərdir. Kim daha çox söz deyə bilər səhnədə. Beləliklə, hansınızın daha çoxdur nəfəsi? Hamınızın. Bravo, alqışlayaq özümüzü. Teatrı, tamaşanı bəzəyən həm də geyimlərdir. Bizim də xüsusi geyimlərimiz var. Biz onları da birazdan onlarla tanış olacaq və tamaşamızın əsas məşqlərinə başlayacaq. Daha sonra teatrda nə var? Geyimlərdən başqa? Qrim edirlər. Tamamilə doğrudur. Yəni, ən adi üzü belə qrim vasitəsilə nə etmək olar? Dəyişmək olar. Yəni, küpə girən qarı, ölməz kaşşey, daha sonra qar adamı, müxtəlif nağıl qəhrəmanlarını qrim vasitəsilə nə etmək olur? İnsanları, aktorları dəyişmək olur. Qrim əsl yaradıcı sənətdir. Bu sənəti seçmək istəyirsinizsə, yaddan çıxarmayın ki, sizdə yüksək yaradıcılıq qabiliyyəti olmalıdır. Eyni zamanda qrim həm də səbir, enerji tələb edən bir işdir. Bu sənət çətin olduğu qədər də maraqlıdır. Əgər filmdə zaman fərqi varsa, obrazları bir neçə dəfə dəyişmək lazım gəlir. Diqqətlə baxın,
hadisələr inkişaf etdikcə, filmdə illər ötdükcə obraz da dəyişir. Qocaldıqca saçın seyrəlməsi, üz cizgiləri, bütün bunlar düzgün qrim tələb edir. Eyni zamanda qrim ustasının obraza yaradıcı yanaşması lazımdır. Amma bəzən elə hesab edirlər ki, qrim yalnız makiyaj və ya saç düzümündən ibarətdir. Əslində isə sən yaratmaq istədiyin obrazın təbiliyinə nail olmaq üçün bu sənətin sirlərini dərindən öyrənməlisən. Beləliklə, biz Ələddinin sehirli çırağı tamaşasının belə ciddi, artıq general məşqlərə deyərlər, hə? Ən əsas məşqlərinə başlayırıq və gəlin yadımıza salaq kim hansı rolu, hansı obrazı oynayır. Yaxınlaş bura, dostum. Adın? Fəxri. Fəxri, birazdan şahzadə oğluna çevriləcək. Və beləliklə, biz Fəxrini yola salırıq öz geyimi ilə tanış olmağa. Buyur, Fəxri. Şahzadə oğlan səni gözləyir. Növbəti, buyur. Tanış olaq, adın? Sən olursan vəzir, düzdür? Və ona görə də səni geyim otağına yola salırıq. Buyur. Adın? Mənim adım Fuatdır. Fuat, artıq bilməlisən ki, sən bu səhnədə, Mərdəkan Mədəniyyət Sarayında, Uşaq Teatr Studiyasında Şahzadə oğlanı oynayacaqsan. Bunu bilirsən, bunun üçün də səni yola salırıq öz geyiminlə tanış olmağa. Buyur, Fuat. Mənim adım Rəsuldur. Rəsuldur. Adi rol deyil, Şahzadə oğlanı oynayacaq. Düzdür, Rəsul? Bəli. Geyimin maraqlıdır sənə, nə giyəcəksən? Bəli. Elə isə yollan, öz geyiminlə tanış olmağa. Buyur. Əmir, ikinci sinifdə oxuyursan. Bəli. Amma səhnədə məktəbli deyilsən. Kimsən? Sultan. Sultansan. Yəni, geyimin sənə maraqlıdır? Bəli. Bəli. Elə isə yollan, öz geyiminlə tanış ol. Mənim adım Anardır. Anar. Bizim səhnəmizdə sənin rolun hansıdır? Mən Şahzadə oğlanı oldum. Sən də yollanırsan, öz geyiminlə tanış olmağa. Buyur, dostum. Diqqət yetirin. Bir üzü ağlayan, bir üzü gülən teatr maskaları. Hər dəfə bu maskanı görəndə, niyə belə, sualı sizi düşündürür. Bax, bu maskaların tarixi də Yunan əfsanələri ilə bağlıdır. Yunan əfsanələrinə görə hər incəsənət növünün öz ilham pərisi var. Komediya ilə faciə janrına Zevsin qızları Melpomena və Talia cavab deyirdi. Talia komediyaya. Melpomena isə faciəyə nəzarət edirdi. Diqqətlə baxın, biri əlində gülən, digəri isə ağlayan maskanı tutur.
Cavidan, sən hansı rolu oynayacaqsan? Şahzadə oğlan. Şahzadə oğlan, sənin geyimin səni gözləyir, yollanırsan öz geyiminin yanına. Yola salırıq Süphanəni öz geyiminin yanına. Buyur Süphanə. Məryəm, şahzadə qız. Bilirsən ki, şahzadələr xüsusi təzim etməlidirlər. Necə təzim edirlər? Ay, sağ ol. Və keçirlər öz geyimlərinin yanına. Buyur. Məryəmdir. Şahzadə qız. Get geyimini hazır elə. O qəhrəmanımızı. Suadə, sən kim oynayırsan? Şahzadə qız. Və gözəl bir təzim etməlidirlər. Necə? Ay, sağ ol. Yollan, sən də öz geyiminin yanına. Arina, şahzadə qızı. Elə isə get geyiminlə tanış ol. Buyur, qızım. Mehrandı. Geyimin maraqlıdır sənin üçün? Bizim üçün də maraqlıdır. Elə isə yollan. Yollan öz geyiminin yanına. Anamız Firuzədir. O, şahzadə budur, oynayır. Sən də yollan öz geyiminin yanına. Mənim adım Ağa Kərim. Ağa Kərim, şahzadə oğlansan. Şahzadə necə başlayır? Çox gözəl. Yollan öz geyiminin yanına. Şeyxi oynayan Kənan. Düzdür uşaqlar. Hazırsan Kənan? Geyimin səni gözləyir. Buyur, səni yola salırıq. Sultan xanımı hazırsan mı? Elə isə yollan öz geyiminin yanına. Bizim balaca almazımız. Almaz, neçə yaşın var qızım? Mənim 5 yaşım. 5 yaşım var. Bu sənin ilk işindir. Sənə uğurlar və gedək görək sən nə geyinəcəksən. Getdik. Hansınız qrim sənətini öyrənmək istəyirsinizsə, onda müəyyən məqamları dəqiq öyrənməlisiniz. Ən əvvəl düşünməlisiniz, siz kinoda qrim ustası olmaq istəyirsiniz, yoxsa teatrda? Düşünəcəksiniz, bunun nə fərqi var? Əlbəttə, teatr və digər sənət sahələrindən fərqli olaraq, kinoda qrim operatorun texnikasından, kino lentin həssaslığından, məkanın işıqlandırılmasından asılıdır. Teatr və səhnə qrimi adətən şərti xarakter daşıyır. Kinoda isə planları nəzərə alaraq qrim dəqiq olmalıdır. Kinoda tamaşaçını obraza inandırmaq qrim ustasının məsuliyyətindən xəbər verir. Bütün bunlar qrim texnologiyasına dərindən yiyələnmək və daim yeniliklərdən agah olmaq deməkdir. Uşaqlar, haradasınız? Gəlin bura, uşaqlar. Bəli, əziz dostlar, gəlin bura. Və bugün biz nə etdik? Ekran qarşısında eləşən dostlarımıza tamaşanın, teatrının səhnə arxası məqamlarını göstərdik. Geyim, qrim və dekorasiyası ilə tanış elədik. Düzdür, uşaqlar? Bəli. Və qoy həmişə balaca dostlarımız teatrı sevsinlər və teatra gəlsinlər. Getdik, uşaqlar, gəlin. Привел коня на поим,
Aktyor qrim, geyim vasitəsilə, intonasiya, hərəkət qaydalarına, yeriş və mimikanın köməyi ilə rola daxil olur. Elə düşünməyin ki, bütün bunlarla aktyor öz işini bitmiş hesab edir. Vacib olan odur ki, aktyor qəhrəmanın mənəvi dünyasını yaşatsın. Bax onda, tamaşaçı səhnədə baş verənlərin həqiqət olduğuna inana bilər. Sözsüz də obraz yaratmaq olar. Kölgə teatrı, balet, pantomim teatrı tamaşaçı ilə aktyorun sözsüz ünsiyyətidir. Uşaqlar, mən bir şey deyim və ya yadımdan çıxdı. Teatrda tamaşaçılar üçün türbəz yerlər var. Parter var, amfiteatr var, balkon var və ən yaxşısı da loja var. Bax, biz bu lojadan səhnəyə baxırıq. Yəni, loja nə üçündür? O aktyorların o üzündəki mimikaları, kinoda biraz başqa cürdür, ancaq teatrda yaxından görmək üçün bax, bu lojanı düzəldirlər. Və ən yüksək hündürdədir, ona ki, səhnəni görmək istəyir. Mən də istəyirəm bu lojadan. Bütün bizi tamaşaçılara baxaq, bizə baxan tamaşaçılara hamımız bir sağ ol deyək, əlvida.